Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bugün şirniyyat günümüzdür. Keçən video qeyd eləmişdim ki, özüm üçün də bir biskvit hazırlayıram. Kremlədim, soyuducuya qoydum. Yumurta bəzəyini göstərəcəm sizə. Bir də bugün bir xəmirdən 3 fərqli şirniyyat hazırlayacağım. Şirniyyatımız demək sıyıq edib. Bir dənə böyük belə kek, balaca kek isə həmin xəmirdən yenidən priyaniklər də hazırlayacağım. Biz axıra qədər izləyin. Bunları ustalarımızın çay süfrəsini hazırlayıram. İnşallah ki, siz də bəyənərsiniz. Bu dəvə krem şantımızı kakaolu edirik. Yəni, özü şokoladlı olacaq. Bir ədəd də vanilin əlavə edirəm. Ağızı belə bir nasatka lazımdır. Baxın belə. Yəni mən etdiyim gül üçün belə bir nasatka lazımdır. Dostlar, tortumuz da bir dənə biskvitdir. Keçən video qeyd eləmişdim. 7 yumurtadan bir biskvit hazırlamışam. İndi buna forma eləyəcəm. Dostlar, əslində belə bəzək biraz hündür tortlarda gözəl görünür. İndi mən bunu özümüz üçün sırf bu çay süfrəsinizə, ustaların çay süfrəsi üçün hazırladım. Ona görə belə hündürünü çox etmədim. Bir biskvitdən etmişəm. Özüm üçün də hazırladım tortumuz dostlar, sadə, boyaq soyuducuya, keçək, digər şirniyyatımızı hazırlayaq. Digər şirniyyatımızı hazırlayıram. Bunun üçün bizə lazımdır 4 ədəd yumurta, 2 stəkən yarım şəkər tozu, 2 stəkən süt, 1 stəkən duru yağ, 1 ədəd vanilin, 1 xörək qaşığı kakao, həm ağ, həm kakao eləyəcəm. 1 dolu çay qaşığı soda, apardığı qədər un, içliyə, zövqə görə, istəsəz tökün, istəsəz yox, mən tökürəm, damla şokolad, ağ qara kişmiş, bir də qoz ləpəsinin qarışığıdır, biskvitin, yəni keksin içində tökəcəm. Bismillah.
Demek hələlik 5 stəkan un töktüm. İndi xəmirimizdən biraz ayırırıq ki, kakaoyu qatmaq üçün. Beş stəkan un töktüm dostlar. Əlavə eləmirəm, qatılığı yaxşıdır. Buna da kakao qatdım. Lap yaxşı oldu qatılığı. Çox qatı olanda da yaxşı çıxmır. Biraz sıyıq olsa yaxşıdır. Şimşi qozu da dostlar, böyle üzerinden tökürəm, xəmirə tökmürəm, xəmirə tökəndə köpünü yatızdırır, ona görə aralarını tökəcəm. Dostlar, indi də priyanik olanı hazırlayıram. Amma buna demək ki, şimşir, qozu, şokoladı xəmirin içinə tökürəm. Bu da un apardığı qədərdir. Biraz yumuşaq, ələ yapışan xəmir edirik. Xəmirimizin yumuşaqlığı belə olmalıdır, ələ yapışan. Çünki qaldıqsa biraz bərkəyəcək, kekslərimiz pişənə qədər biraz dinlənsin. Bazalar pişir, hani böyük tam pişmir, bunu koyaq yeniden pişsin.
Kremiklerimizi de üzerine şokolat ettik. Şimdi koyaq üzü donsun. Sonra bunu da kablara yığaram. Yayda öz həyətimizdən pişirdiyim üzüm mürəbbəsi sanki ağ gilaslı, baxın suyunun mətliyi də necə gözəl, üzüm də gözəl dənə var, dənə vardı. Qızlar, çay süfrəsi hazırlayıram. Qeyd elədim ki, ustalarım üçün çay süfrəsi hazırlayıram. Demək, birdən-birə sifarişim gəldi, ekler sifarişi. Süfrəni hazırlayıb, sulamalar kaynanana qədər ekerlərimi də pişirdim. Baxın, bunu da yeni sobada pişirdim. Həqiqətən sobamız çox gözəldir. Çox gözəl pişirib, yaxından göstərim. Çox gözəl, haradasa 150-140 dərəcədə pişirdim. Baxın, alt üst rejimində çox gözəl pişirib. Bilirsiniz ki, bunun resepi var, ona görə paylaşmadım. İndi hal-hazırda kremini hazırlayıram. Krem də ev temperaturunda yumuşaldırmış 250 qram kərə yağıdır. 350 qram da qatılaşdırılmış, qaynadılmış malakodur. Bundan istəyiblər. İstəsəz qaymışını da eləmək olar. Həqiqətən. Demek üzünü pudralamıram. Çünkü üzü çok güzeldir. Hem de uzak gelir. Gəncəyə gedən siparişimizdir. Ona göre izleyiciler deyerek görən Gəncədə sipariş götürürsən mi? Xeyr dostlar. Yani sipariş verin Şəmkirdəndir. Sadece Gəncəyə aparırlar. Yani sabah için lazımdır. Ona göre pudralamırıq ki üzümdə şeker tozu əriməsin. Yəqin ki səhər üzləri pudralamırlar. Thank you.
Güzel yağış yağar, nur yağar, nur. Dostlar, kış için yine yarpak hazırlık edirəm. Bu dəfə duz, bir də qaynar su ilə edəcəm. Bildiyim reseplərin hər formasından eləyirəm. Kim hasına xoşlasa, o üsulundan da edər. Yarpakları yığanda da gözəl dəstəyinə yığmışam ki, bankalara yığanda hasan olsun. Bismillah, hayırlı olsun. Yığdığım bu bankalara hərəsində bir dolu xörək qaşığı duz dökürəm. Qaynaya qaynaya da isti su dökürəm. Bismillah. İstədim həyatda çam şirəni mümkün qarış güzləndi. Keçdik mətbəxə. Burada edək çay süfrəmizi. Gördüm vermedim. Gördüm sana böyle bizim hatalısını. Şerçeğin orada.
hakkında gönderdi böyle. Yerim abla, hasiyette yaptı kökermiş. Yok, rejime düşenler onu yaptı. Salbastım ben mesela. İfadede. Evet, ben de rejim terbi yok değil. İyilik aydalarım ki iyilik aydalarım. Əli hansı mızın aramızda onun? Əli yekən. Babalarının, babalarının, babam düşünməz ki. Ulu babaların adı. Ulu babaların. Onu kimi rayonda sakitlərin biri olub. Gözəlmişsin. Mən tanıdım. Bir də biz tərəfdə məhəbbət qoyduğum Sadıq müəllimin Səhvəd Muradın Elişin Zadına rəhmət deyilsin. Xoşbaxtlarınızın. Babası. Babası. Sağ ol. Sen adın ne dağı? Ergin. Ergin adım yaşayın. Sağ ol. Yürüyün boşuna. Şimdi kızım da göreceğim ben diyorum. Aha. Bu ne Azerbaycan'da mı? Dünya. YouTube'da dünya. Bizim kanalımızı izleyen izleyicilerimiz. Şimdi de akşamdan geliyor. Hadi bakalım. Sen telefonda. Ay, o kadar adam var böyle. Mesela bunlar da, bu da. Tamam olsun. Gece. Bir götürelim. Gece 5 defa zengi. Ay bak, sürekli yani. Değil mi? Ay, kuştan geldin. Ay bak, amma girdin. Amin yatırma, sürek yedi mi? Kız elədi de kız. Yatırma. Kız elədi. Bunu da bir yer, yerim gelenlere yorulmak. Kızım tarafı deyir ki, güzel yemekler şiirə pişirir.